Salam uşaqlar, bugünkü dərsimiz yarpağın xarici quruluşu, yarpağın düzülüşü və yarpağın hüceyrəvi quruluşu haqqında olacaq. Yarpaq bitkinin əsas vegetativ orqanlarından biridir. Əksər bitkilərdə yarpaqlar yaşıl rəngli olub, yarpaq ayası və yarpaq saplağından ibarətdir. Yarpaq saplağı, yarpaq ayasını gövdəyə birləşdirir. Eyni zamanda saplaq yarpaq ayasını günəşə çıxardır və yarpağa doğru, yarpaqdan digər orqanlara doğru maddələrin hərəkətini təmin edir. Yarpaq saplağının gövdəyə birləşən genişlənmiş hissəsi yarpaq əsası adlanır. Yarpaq əsasında çıxıntı şəklində cüt sayda kiçik yarpaqçıqlar olur ki, bunlara da yarpaq atlığı deyilir. Bəzi bitkilərdə ümumiyyətlə yarpaqda saplağa rast gəlinmir. Belə yarpaqlar oturaq yarpaqlar adlanır. Oturaq yarpaqlı bitkilərə qərənfil, kətan, aloya bitkilərini misal göstərə bilərik. Yarpaq saplağı üzərində müxtəlif sayda yarpaq ayaları ola bilər və bu yarpaq ayaları özləri də müxtəlif formalı olur. İynə şəkilli, oval formalı, dairəvi formalı yarpaqlara rast gəlmək mümkündür. Əgər yarpaq saplağı üzərində bir yarpaq ayasına rast gəliriksə, belə yarpaqlara sadə yarpaqlar deyilir. Əgər yarpaq saplağında bir neçə yarpaq ayası olursa, belə yarpaqlara mürəkkəb yarpaqlar deyirik. Sadə yarpaqlı bitkilərə toz ağacı, günəbaxan, palıd bitkilərini misal göstərə bilərik. Mürəkkəb yarpaqlar özləri də lələkvari, barmaqvari və üçər mürəkkəb yarpaqlara bölünür. Əgər ümumi yarpaq saplağı tək yarpaq ayası ilə bitirsə, belə yarpaqlara tək lələkvari yarpaqlar deyilir. Ağ akasiya bitkisini, qoz, itburnu bitkisini tək lələkvari yarpaqlı bitkilərə nümunə göstərə bilərik. Əgər ümumi yarpaq saplağı cüt aya ilə bitirsə, belə yarpaqlara cüt lələkvari yarpaqlar deyilir. Cüt lələkvari yarpaqlara noxud və lərgə bitkisini misal göstərə bilərik. Ayalar saplaqları ilə birlikdə eyni bir nöqtəyə barmaq şəklində birləşirsə, belə yarpaqlara barmaqvari yarpaqlar deyirik. At şabalıdı, acı paxlanı belə bitkilərə nümunə göstərə bilərik. Bir saplağa üç yarpaq ayası birləşirsə, belə yarpaqlar mürəkkəb üçər yarpaqlar adlanır. Yonca, çiyələk, lobya bitkiləri üçər mürəkkəb yarpaqlı bitkilərə misaldır. Adətən yarpaqlar zoğ üzərində müxtəlif ardıcıllıqla yerləşirlər və bu ardıcıllığa görə üç qrup yarpaq düzülüşünü misal göstərə bilərik. Növbəli düzülüş, qarşı-qarşıya düzülüş və topalı düzülüş. Bir buğuma bir yarpaq ayası birləşərsə, belə yarpaqlara növbəli düzülüşlü yarpaqlar deyilir. Məsələn, belə bitkilərə misal olaraq cökə bitkisini, almanı, toz ağacını misal göstərə bilərik. Əgər bir buğuma qarşı-qarşıya iki yarpaq ayası birləşərsə, belə yarpaqlara qarşı-qarşıya düzülüşlü yarpaqlar deyərik. Yasəmən və gicitkən bitkilərini buna misal göstəririk. Bir buğuma üç və ya daha çox yarpaq ayası birləşərsə, belə yarpaqlar topalı düzülüşlü yarpaqlardır və qatır quyruğu, aleandr, qarğa gözü bitkilərini buna misal göstərə bilərik. Yarpaq ayalarına diqqətlə baxsaq, uşaqlar, biz orada damarların keçdiyini görürük və damarlanmasına görə müxtəlif tipli yarpaqlar ayırd edilir. Paralel damarlanmada damarlar, iri damarlar bir-birinə paralel şəkildə yerləşir. Qamış bitkisi, buğda bitkisi paralel damarlanan yarpaqlı bitkilərdir. Qövsvari damarlanmada mərkəzi damardan başqa digər damarlar qövs şəklində əyilir və belə bitkilərə inci çiçəyi, bağa yarpağı bitkilərini nümunə göstərə bilərik. Torvari damarlanmada isə damarlar tor şəklində şaxələnir və bütün ayanı əhatə edir. Çinar, palıd, üzüm bitkilərinin yarpaqları torvari damarlanmaya misaldır. Gəlin, indi də yarpağın hüceyrəvi quruluşu ilə tanış olaq. Düzdür, biz bunu adi gözlə deyil, mikroskop altında müşahidə edə bilərik. Yarpaq xaricdən örtük toxumasının bir növü olan şəffaf dəriciklə əhatə olunur. Üst dəricik və alt dəricik qatını görürük və burada qazlar mübadiləsi
ağızcıqlarda gedir. Ağızcıqlar iki qapayıcı hüceyrədən və onlar arasında yerləşən ağızcıq yarığından ibarətdir. Burada qazlar mübadiləsi, su mübadiləsi, yəni suyun buxarlanması, transpirasiya hadisəsi yerinə yetirilir. Bəzi bitkilərdə, xüsusən quru bitkilərində ağızcıqlar yarpağın alt səthində yerləşir. Amma su zambağı, Victoria bitkilərinin yarpağının alt səthi su ilə təmasda olduğuna görə onların ağızcıqları yarpağın üstündə yerləşir. Kələm bitkisində, süsən bitkisində ağızcıqlar həm yarpağın altında, həm üstündə yerləşə bilər. Biz dedik ki, yarpaq alt və üstdən dəriciklə əhatə olunub. İki dəriciyin arasında yarpağın ləti yerləşir. Üst hissə sütunvari toxuma adlanır. Sütunvari toxumanın hüceyrələri bir-birinə sıx yerləşir, çoxlu xloroplastlarla zəngindir və burada fotosintez prosesi gedir. Fotosintez prosesi haqqında siz irəliləyən dərslərimizdə daha ətraflı məlumat ala biləcəksiniz. İndi qısa olaraq onu deyim ki, günəş enerjisi hesabına yarpağın yaşıl hissələrində karbon qazı və sudan mürəkkəb üzvü maddələr hazırlanır və oksigen ətrafa buraxılır. Sütunvari toxumanın altında uşaqlar süngərvari toxuma yerləşir. Süngərvari toxumanın hüceyrələri qeyri-sabit, qeyri-düzgün düzülüşə malikdir, belə formalıdırlar. Onlarda xloroplastların miqdarı sütunvari toxumanın hüceyrələrlə müqayisədə daha az olur və onlarda içərisi hava ilə dolu boşluqlar olur və burada həmin proseslər yerinə yetirilir. Yarpağın lətli hissəsində uşaqlar yarpaqların damarları yerləşir. Damarlar özləri həm ötürücü borulardan, həm də onları əhatə edən mexaniki liflərdən ibarətdir. Ötürücü borulara həm floema boruları, yəni ələyə bənzər borular aiddir ki, burada yarpaqda hazırlanan üzüm maddələr digər orqanlara daşınır. Burada həm də xilema su borucuqları vardır ki, bunlarda da su və mineral maddələr yarpağa doğru daşınır. Bununla uşaqlar, bugünkü dərsimiz yekunlaşır. 19-cu və 20-ci mövzuları öyrənirsiniz, çalışmaları yerinə yetirirsiniz. Və bütün bunlarla yanaşı mütləq gigiyenik qaydalara əməl edirsiniz. Uğurlar! Hello, dear friends. Welcome to our English lesson. I hope you are all fine. So, if you are ready, please sit closer, open your books, and let's start to learn interesting things. Today we will have lesson 3, your language record, from unit 3, learning English. You know, children, during our previous lessons, we talked about English, we talked about learning English, and how can we improve our learning skills, and how can improve our language. So, we will continue during today's lesson. Our research question is, how do you develop your language record? It means, how do you develop your language skills and how do you develop your language in total? During this lesson, we will try together with you answer to this question. Word box. It means, here are given our new words. To add, it's a verb. It means to include or to join. Record, it's a verb. It means to register or to write. Advise, it's a verb. To offer advice or to suggest. Advice, it's a noun. Opinion about what could or should be done about a problem or situation. Machine, it's a noun. An apparatus with several moving parts. To borrow, it's a verb. It means to take something that belongs to someone to use and then return and give back. Railway, it's a noun. A track with rails on which trains run. Suggestion, it's a noun. The action of suggesting something to someone. Cotton, it's also a noun, soft, white, downy substance to seeds of plants. Permission is a noun and it means the action of allowing somebody to do something. And widespread, it's an adjective, found or distributed over a large area.
Road, it's a noun, a way between places. Dear friends, try to use these new words in your own sentences. Try to use different types of sentences, for example, affirmative, negative, or question forms. Try to use in different tenses, for example, past or present simple tenses. Let's take any word and use it in the sentence. For example, widespread, English is a widespread language. Or for example, road, I don't like this road, let's go with another one. I hope you will do your best to use these words in your own sentences. You know, children, the best way to learn new words is to use them in your own speech, in your own conversation. Our grammatical material is reflexive pronouns. But before learning these pronouns, I want to repeat the previous pronouns that we have already learned together with you. Let's start. Personal pronouns, I, you, she, he, it, we, you, and they. Let's continue with objective pronouns. Me, you, her, him, it, us, you, and them. Possessive pronouns. My, your, her, his, its, our, your, their. Dear friends, let's try to write reflexive pronouns. Reflexive pronouns are formed by adding self in singular forms and selves in plural forms. Reflexive pronouns. So, myself, be attentive children, self, myself is singular, yourself, it's also singular, herself, himself, itself, and now we will write plural forms. Ourselves, selves, yourselves, themselves. So, reflexive pronouns are myself, yourself, herself, himself, itself, ourselves, yourselves, and themselves. When should we use reflexive pronouns? We use reflexive pronouns when the subject and the object of the sentence are the same. Susan cut herself. Who cut Susan? Susan did. Who did Susan cut? Susan cut Susan. So, subject is Susan and object is also Susan. That's why we used here herself. So, Susan cut herself. It means that she did this action herself. Write the correct reflexive pronouns in the table. I will be, help me children please, myself. Correct. You will be yourself, yourself, he, himself. Sarah, it's a female name, that's why we will write
herself this story itself. Why? Because this story, if we want to change the story in the sentence, we can use it instead of the story. That's why in reflexive pronouns we will use itself. Me and Trevor, we will write ourselves. You too. It means you, we should write in plural form. Of course, yourselves. The Browns, it means they, so we will write themselves. Great job, children, thanks. Choose the correct reflexive pronouns. I planted all the new saplings. Of course, myself. I myself planted all the new saplings. We bought all those pens. We, of course, ourselves bought all those pens. The dog is very ferocious. Yes, itself. Complete each of the sentences below. First sentence, as you see, the answer is given. My brother likes to practice his English by talking to himself. James wasn't careful and he cut himself with a knife. My sister and I looked at, here we see my sister and I, that's why we should use plural form, ourselves. In the mirror, the repair shop was closed, so I fixed the car, I fixed the car, myself. Did you enjoy at the party last night? Did you? Of course, we should write yourself. Of course, we should write yourself. Did you enjoy yourself at the party last night? Cats can get clean by licking. Cats. That's why we should write in plural form themselves. So, cats can get clean by licking themselves. Let's do another exercise, dear friends. Fill in the correct reflexive pronouns. They were whispering among themselves. We should seldom speak of ourselves. Great. I often walk by myself. It means alone. His grandparents live by themselves. The house is not worth much. Of course, itself, because the house is in singular form, and if we want to change, for example, the word house in the sentence, we can change it only to the pronoun it. That's why in reflexive pronoun we should write itself. He has the habit of talking to himself. Yes. Did you see the manager? Yourself. Did you see the manager? Yourself. Mary told me the news herself. The children enjoy when they visit Disneyland. Themselves, of course, because children is a word in the plural form. She loves looking at in the mirror. Of course, she loves looking at herself in the mirror. Great job, children. Thanks for your participation. Did you know, children, there are some words that are borrowed, that are taken from other languages? About 60% of English words have French and German roots. Another 30% have origins in the dead language Latin, for example, aquarium, and etc. Words
of Arabic origin filtered in through trade, for example, alcohol, coffee, sugar. Words of Spanish origin often relate of war, and for example, flotilla we can take, or the other words, for example, tomato, tobacco, potato also are taken from Spanish. Words of Indian origin were coined from the colonial era and related to culture, for example, pajamas or jungle. Also, we can add some Russian words, for example, samovar, jam, cosmonaut or robot also are taken from the Russian language. Describe pictures using borrowing words. She is playing the piano. The piano is borrowed from another language. We can take chips from potato slices. You know, potato, it's a word that borrowed from the Spanish language. So the boys are eating spaghetti. You know, spaghetti is a word that borrowed from the Italian language. There are 5 fish in the aquarium. Aquarium is also borrowed word. It's borrowed from the dead language Latin. Dear friends, you can introduce yourself in written form using these. For example, if you want to write about yourself, first you should mention your name, age, address, grade, family. You can add information about your family, hobby, favorites. You can write about subject, food, animal, or something else. So try to write about yourself using all these. Assignment. Please, children, write exercise number 7 on the page 47. Please introduce yourself in written form. Dear friends, I have already completed my today's lesson. I hope it was interesting and useful for you. But there is one thing that I should mention again. The risk of coronavirus is growing day by day. So, in order not to be ill, you should follow these simple rules. Wash your hands frequently. Cover your mouth when you cough or sneeze. Avoid crowded places. Keep a distance. Of course, use masks and isolate yourself if you are ill. Please, children, take care of yourself and your family members, and see you next lesson. Bye! Salam, əziz şagirdlər. Bizim bugünkü dərsimiz yerin daxili quruluşu. Şəkilə diqqət yetirək. Nə üçün? Mən həm yerin daxili quruluşu, həm də alma şəkli qeyd etmişəm. Sadəcə bildirmək istəyirəm ki, biz təsəvvürümüzdə canlandırsaq yerin daxili quruluşunu, o zaman ağlımıza alma forması gəlir. Yəni, almanın da üzərində qabıq və onun altında almanın yediyimiz hissəsi, mərkəzində isə toxumudur. Yer də buna bənzəyir. Yəni, yerin ən üst hissəsi gördüyünüz kimi qabıq, qabığın altındakı hissəsi mantia və mərkəzdə isə nüvə yerləşir. Mantia özü üst və alt mantiyaya bölünür. Həmçinin nüvə də özü daxili və xarici nüvəyə bölünür. Sizin dərsliyinizdə fəaliyyət tapşırığı göstərilmişdir və tapşırıqda sizə yerin daxili quruluşu haqqında bir sxem təklif edilmişdir. Sxemə əsasən biz burada yer qabığını, mantianın, həmçinin nüvənin qalınlığını müəyyən edə bilərik. Gəlin diqqət yetirək. Göründüyü kimi yer qabığı qalınlığı göstərilib. 1-90 km arasında. Mantia göstərilib 2800 km, yəni 90 km-dən mantiyaya qədər olan məsafə. Nüvə isə 3500 km, yəni bu qatların qalınlığı göstərilmişdir. Belə nəticəyə gələ bilərik ki, ən nazik qat yerin ən üst qatı yer qabığıdır. Suallara diqqət edək. Yerin daxilində hansı təbəqələr vardır? Biz həmin təbəqələri sadaladıq.
Bir də sadalayaq. Yer qabığı, mantia və nüvə. İkinci sual. Yer səthindən mərkəzə qədər olan məsafə nə qədərdir? Biz bilirik ki, yerin səthindən mərkəzə qədər olan məsafə yerin radiusudur və burada yerin radiusu göstərilmişdir. 6378 kilometr. Yerin hansı qatı haqqında dəqiq məlumat əldə etmək mümkündür? Yəqin ki, əziz şagirdlər, siz də düşündünüz ki, yer qabığı ən üst qat olduğuna görə onun haqqında məlumat toplamaq nisbətən asandır. Sizcə, yerin alt qatlarına aid məlumatları necə əldə etmək olar? İndi biz bu suala cavab tapmaq üçün tədqiqatımızı aparacaq. Əvvəlcə başlayaq yer qabığından. Yer qabığı özü iki tipə ayrılır. Materik yer qabığı, okean yer qabığı. Materik yer qabığı daha qalın, okean yer qabığı isə nazikdir. Bəs bunların birinin qalın, birinin nazik olmasının səbəbi nədir? Əlbəttə ki, onların qatları. Gəlin qatlarına nəzər yetirək. Baxın, şəkildə görürük. Okean yer qabığı və materik yer qabığı. Okean yer qabığına baxırıq ki, ən üst və aşağı bazalt qatı göstərilib. Amma materikdə isə üstdə, yəni çökmə süxur qatı, granit qatı, həm də bazalt qatı yerləşir. Bu granit, bazalt nədir? Həmin süxurlar haqqında növbəti dərslərimizdə məlumat əldə edəcəyik. Sadəcə burada səbəbi söyləmək istəyirəm ki, bunun birinin qalın, birinin nazik olmasının səbəbi nədir? Bu səbəb granit qatının okean yer qabığında olmamasıdır. İndi görək ki, materik yer qabığı və okean yer qabığı yer kürəsində eyni qalınlıqdadırmı? Əlbəttə ki, yox. Yer qabığının ən qalın yeri 90 kilometr müşahidə edilmişdir Himalay dağlarında. Xəritəyə diqqət edək, fiziki xəritədə. Siz də bilirsiniz ki, Himalay dağları burada yerləşir. Ümumiyyətlə, materik yer qabığında qalınlıq 35-90 kilometr arasında dəyişir. Respublikamızda isə 35-45 kilometrdir. Okean yer qabığının ən nazik yeri isə o müşahidə olunur Sakit Okeanda. Sakit Okeanda, Marian çökəkliyində burada yer qabığının qalınlığı 5 kilometrdən azdır. Ümumilikdə belə söyləyə bilərik ki, materik yer qabığı 35-90 kilometr qalınlığında, okean yer qabığı isə 5-15 kilometr qalınlığında olur. Keçək ikinci qat olan mantia qatına. Mantia qatı yer qabığının altında yerləşir və söylədik ki, üst və alt mantiyaya bölünür. Mantia sözünün mənası manto sözündəndir, örtük deməkdir. Mantiyada süxurların temperaturu 1000-2500 dərəcə Selsiyə çatır. Burada bütün maddələr ərimiş haldadır, amma kip maddələrdən ibarətdir. Nüvə yerin mərkəzində yerləşir. Burada 3500 dərəcə Sels temperatur, hətta alimlərin hesablamalarına görə 5000 dərəcə Selsiyə qədər daxili nüvədə temperatur müşahidə olunur. Bu da günəşin səthində olan temperatura yaxın bir temperaturdur. Nə üçün nüvədə temperatur bu qədər yüksəkdir? Burada dəmir və nikel kimyəvi elementlərindən ibarət olan hissədə həm də radioaktiv elementlər var. Radioaktiv elementlərin parçalanması nəticəsində burada belə istilik yaranır. Bunlarla siz növbəti dərslərinizdə tanış olacaqsınız. Biz danışdıq yerin daxili quruluşundakı qatlardan. Bu qatların müəyyən bir hissəsi litosferi əmələ gətirir. Hansı qatlar? Əlbəttə ki, yer qabığı və mantianın üst hissəsi birlikdə litosferi əmələ gətirir. Siz şəkildən də görürsünüz ki, üst mantia və yer qabığı birlikdə əmələ gətirib litosferi. Litosfer sözünün mənası litos, daş, sfer, təbəqə deməkdir. Biz bugündən etibarən litosfer bölməsində litosferdə baş verən dəyişiklikləri öyrənəcəyik. Litosferin qalınlığı isə 90-250 kilometr arasında dəyişir. Öyrəndiklərimiz əsasında tapşırıqlara diqqət edək. Sizin dərsliyinizdə öyrəndiklərinizi tətbiq edin tapşırığı verilmişdir. Bu tapşırığa əsasən müəyyənləşdirməliyik ki,
Bu fikirlər hansı qatlara aiddir? Əziz şagirdlər, əvvəlcə gəlin qatları müəyyən edək. Şəkildən göründüyü kimi A nüvəyə, B mantiyaya, C isə yer qabığına uyğun gəlir. Və biz əvvəlcə onların adlarını yazaq. Və ifadələri bunlara uyğunlaşdıraq. Birinci, bərk süxurlardan ibarətdir. Bəli, əlbəttə ki, yer qabığı, yəni C. Temperaturu günəşin istiliyinə yaxındır. Bəli, əlbəttə nüvə. Nüvə A olduğuna görə 2-ni A-ya uyğunlaşdırırıq. Dəmir və nikeldən təşkil olunmuşdur. Yenə də A, yəni nüvə. Temperatur 1000-2500 dərəcə Sels arasında dəyişir. Mantiya. Qalınlığı 1-90 km arasında dəyişir. Bu isə olacaq yer qabığı. Dərsliyinizdə olan nə öyrəndiniz tapışırığına əsasən bildiklərimizi yoxlaya bilərik. Yerin daxilində tərkibi dəmir və nikeldən ibarətdir. Hansı? Bura demək yazmalıyıq. Nüvə. İkinci qat isə adlanır. Bəli, mantiya. Bu qat kip maddədən təşkil olunmuşdur. Yerin üst səthi, bəli, yer qabığı adlanır. Onun qalınlığı 1,90 km çatır. Bu qat mantiyanın üst hissəsi ilə birlikdə, yadımıza salaq, mantiyanın üst hissəsi ilə birlikdə yer qabığı nəyi əmələ gətirirdi? Əlbəttə ki, litosferi. Növbəti tapşırığımız öyrəndiklərinizi yoxlayın. Yerin nüvəsi üçün səciyyəvi olmayanları seçin. Yüksək temperatura malikdir, bu səciyyəvidir, seçmirik. Yerin ən nazik qatıdır, xeyir, bu da yer qabığına aiddir. Ona görə nüvəyə aid olmayacaq, biz aid olmayanları seçirik. Yer qabığı ilə mantiyanın bir hissəsinin əlaqəsindən yaranmışdır. Bəli, bu da aid olmayandır, bu litosferə aid idi. Metallardan təşkil olunmuşdur, odur ki, bu aid olandır. Demək, aid olmayanlar bu iki fikirdir. Əziz şagirdlər, sizin dərsliyinizdə dərsdən sonra tapşırığı verilmişdir. Bu tapşırıq sizin yaradıcı təfəkkürünüzü inkişaf etdirmək üçün göstərilib sizə. Təklif edirəm ki, tapşırığı evdə yerinə yetirəsiniz. Sonda, əziz şagirdlər, biz unutmayaq ki, hal-hazırda COVID-19 virusu ilə mübarizə aparırıq. Bu mübarizədə məsuliyyətli olmağa sizi səsləyirəm. Şəxsi gigiyena qaydalarına əməl etməyi, maska taxmağı, məsafə saxlamağı unutmayın. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərsdə görüşərik. Salam, əziz şagirdlər. Bugünkü mövzumuz layihə, cizgi filmi. Müzakirə. Layihə nədir? Layihə, sərbəst yaradıcılıq fəaliyyəti nəticəsində yaradılmış və müəyyən məqsədə malik olan məhsuldur. Bugün biz cizgi filmi layihəsini işləyib hazırlayacağıq. Cizgi filmi sizcə layihədir, o məhsuldur. Ona baxmaq və ya kiməsə göndərmək olar. Həmçinin onu sinif yoldaşlarımızla paylaşa bilərik. O yaradıcılıq fəaliyyəti nəticəsində hazırlanır, yeni, daha əvvəl mövcud olmayandır. O yaradıcılıq fəaliyyəti nəticəsində hazırlanır, yenidir. Eyni ilə bu cür cizgi filmi daha əvvəl heç kim tərəfindən hazırlanmayıb. Məqsədi var. Hansı məqsədi? Cizgi filmi layihədir. O, məhsuldur. O, yaradıcılıq fəaliyyəti nəticəsində hazırlanır. Onun məqsədi var, hekayəni danışmaq. Layihə necə hazırlanır?
gəlin sizinlə birlikdə baxaq. Layihənin hazırlama mərhələləri. Məqsədi müəyyən etmək. Bu çizgi filminin kim tərəfindən və nə üçün hazırlandığını müəyyən etmək. Layihənin təsviri. Sprite-ların siyasını tərtib etmək. Onların nə edəcəyini qərarlaşdırmaq. Layihənin yerinə yetirilməsi. Proqramı tərtib etmək. Sprite-ları və fonları əlavə etmək, hərəkət və ismarcıların ötürülməsi üçün skriptləri tərtib etmək. Layihənin nümayiş etdirilməsi. Layihələrimizi nümayiş etdirmək, digər layihələri müzakirə etmək, şərh yazmaq olar. Dərsin sonunda layihələrimizi laboratoriyada saxlayırıq. Laboratoriya proqramların işlənib hazırlanması üçün onlayn mühitdir. Laboratoriyada aşağıdakılar mümkündür. Layihəni saxlamaq və istənilən kompüterdən ona daxil olmaq, öz proqramlarımızı başqaları ilə paylaşmaq, başqalarının layihələrini bəyənmək və şərh yazmaq. Layihələri kompüterin yaddaşında saxlayın. Bunun üçün biz fayl hissədən kompüterə yüklə düyməsinə klikləyəcəyik. Laboratoriya əlavəsinə klikləyin. Addım 1. Yeni proqramı yaradın. Öz proqramınızı yaratmaq üçün buraya klikləyəcəksiniz. Yazacağınız proqramlar bu şəkildə görünəcək. Addım 2. Proqramın adını fikirləşin. Proqramın adını daxil edirik. Proqramdakı dəyişiklikləri müntəzəm olaraq saxlamağı unutmayın. Bunun üçün yadda saxla düyməsinə klikləyəcəksiniz. Addım 3. Layihəni kompüterdən laboratoriyaya yükləyin. Fayl bölümündən kompüterdən yüklə düyməsinə klikləyəcəyik və layihəmizi kompüterdən laboratoriyaya yükləyəcəyik. Layihə cizgi filmi. Məqsədi müəyyən edək. Bu cizgi filmi nə haqdadır? Filmdə nə baş verir? Bu cizgi filmimizdə qalanın yanında danışan yarasaya rast gələn qız haqqında hekayəni danışacaq. Layihənin təsvirini tərtib edək. Səhnə 1, yol. Qız yol ilə qalaya tərəf gedir, onun ölçüsü kiçilir və o yolun sonunda gizlənir. Səhnə 2, qapılar. Qız qapılardan sol tərəfdə görünür, dialoqun ilk cümləsini deyir, yarasa görünür və onun ölçüsü böyüyür. O, dialoqun ikinci cümləsini deyir. Bu layihədə hansı sprite-lar iştirak edir və onlar nə edirlər? Bu layihəmizdə iki sprite iştirak edir, qız və yarasa. Qız libası dəyişir, ölçüsü dəyişilir, danışır, gizlənir. Yarasa libasları dəyişir, ölçüsü dəyişilir, danışır, görünür. Layihənin yerinə yetirilməsi. Layihədə iki səhnə var. Səhnə birdən başlayaq. Bu səhnədə nə baş verir? Qız sprite-ı yol ilə qalaya tərəf gedir. Onun ölçüsü kiçilir və o yolun sonunda gizlənir. İndi bizə səhnə 1-dən səhnə 2-yə keçid etmək lazımdır. Bir səhnədən digərinə necə keçid edə bilərik? Bir səhnədən digərinə keçidi ismarcıların köməyi ilə həyata keçirmək olar. Qız sprite-ı qalanın divarlarına çatanda İsmarıç göndərir və bu ismarıç növbəti səhnəni işə salır. Qız hansı sprite-lara və fona ismarıç göndərir? Səhnə 1 sona çatdı, ismarıcı göndərirəm. Və ismarıç qəbul olunanda fonlu yoldan qapılara dəyişmək, yarasa səhnədə görünəcək, qız isə səhnədə görünəcək. Səhnə 2 üçün skript. Bu səhnədə nə baş verir? Fon dəyişir, səhnədə iki sprite görünür, qız və yarasa. Sprite-lar arasında dialoq başlayır. Dialoq başlayan zaman qız sprite-ı hərəkətdə davam edir, yarasa sprite-ı isə libasını dəyişərək böyüyür. Qız sprite-ı hərəkəti bitirən zaman yarasa sprite-ı dialoqu davam etdirir, qız sprite-ı gizlənir. Daha bir ismarıç. Qız sprite-i yarasa sprite-ni eşitdikdə qorxur və gizlənir. Bu əməli təşkil etmək üçün yarasa sprite-i daha bir ismarıç göndərir.
Qız Sprite ismarıcı alaraq gizlənir. Gördüyümüz kimi, biz ismarıcılarımızın skriplərini hazır etmişik. Cizgi filmimiz hansı tələblərə cavab verməlidir? Layihəyə olan tələblər. Uyğunluq, personajlar və fon layihənin məqsədi ilə uyğundur. Elementlərin müxtəlifliyi, ən azı 2 personaj və 2 fon. Animasiyanın mövcudluğu. Heç olmasa bir personaj yer dəyişmi edir, görünüşü dəyişir, personajların dialoqu təşkil edilib, texniki səhvlərin olmaması. Platformada iş. Biz platforma tapşırıqlarımızı mars.algoritmika.az saytında yerinə yetiririk. İşə başlayırıq. Cizgi filmimiz üçün sujet fikirləşin. Cizgi filminin planını dəftərinizdə hazırlayın. Planı müəllimə göstərin. Və ən əsas, unutmayın ki, tələblərə riayət etmək lazımdır. Gəlin, baxaq, plan necə yazılmalıdır. Səhnə, yol, qapılar. Sprite 1, qız. Sprite 2, yarasa. Qız yol ilə qalaya tərəf gedir, eyni vaxtda libaslarını dəyişir və yer dəyişimi edir. Səhnənin dəyişilməsi haqqında ismarıc ötürür. Bu zaman yarasa gizlənir. Qız dialoq başlayır və hərəkətə davam edir. İsmarıc alaraq gizlənir. Yarasa görünür. Eyni zamanda ölçüsü böyüyür və libası dəyişilir. Dialoqu başa çatdırır və bu haqda ismarıc ötürür. Siz plandan istifadə edərək tapşırığınızı platformada tamamlayarsınız. Dərsin yekunlaşdırılması. Biz bugün sizinlə layihə, cizgi filmi haqqında danışdıq. Özünüzü koronavirusdan qoruyun, əllərinizi tez-tez yuyun, ətrafdakılarla ara məsafəni saxlayın, maskalardan istifadə edin. Diqqətiniz üçün minnətdaram.